Xocalı qətliamının 32-ci ilıqı qeyd olunur. Bütün dünyada yaşayan azərbaycanlılar bu faciəni unutmur, səbəbkarların cəzalandırılmasını tələb edirlər. Elə dərtdərlər var ki, onu unutmaq, çəkmək, onu yaşanmaq qədər əzablıdır. Elə ağrılar var ki, onun göynərtisi zaman-zaman nəyinkə unudulur. Əksinə vaxt ötdükcə daha da ağrılı olur. Qarabağ müharibəsinin ən dəhşətli səhifəsi, Xocalı qətliamı kimi, o insanların vəhşicəsinə qətli edilməsi, əzablar verilməsinin tək səbəbi isə Azərbaycanlı olmaları idi. Soyumuza qənimkəsilənlərin bizə yaşatdıqları fəcəllər içində Xocalıda törədilənlər bir başqa vəhşət idi və biz 30 il ərzində bütün dünyaya bu, bu qanlı qırğının səbəbkarlarını qınamağa çağırdıq. İnsanlıq adına cinayət törədənləri tanıyın, onları durdurun dedik. Xocalı adalet deyib paray çəkdik. Amma nə eşidəndən oldu, nə də səsimizə səs verirəm. Faciənin törədilməsindən 32 il ərzində dünya beləyi beynəlxalq təşkilatlar insan hüquqları məsələsində ən cüzi faktlara həssaslıq nümayiş etdirən qurumlar bu dəhşətli cinayətə hüquqi-siyasi qiymətin verilməsinə laqeydlik göstərdilər və bu gün də nümayiş etdirməkdədirlər. Üstəlik də miqyası və sayına görə ən böyük qətliamı törədən bu cinayətkarları himayə etməkdə də davam edirlər. Bunlar azmış kimi onları silah-sursatla təmin edərək yenidən yeni-yeni təxribatlara hazırlayırlar. Bu ölkələr sırasında Fransanın yeri öncüldü. Rəsmi Paris bu addımla təkcə Erməni sevidalısı olduğu gerçəkliyini göstərmir, həm də regiondakı maraqlarını reallaşdırmağa çalışır əslər olsun ki məsk bu qüvvələr demokratiya ilə bu gün Barbarla belə đi bağran bu haqda danışan qüvvələrin heç biri cənubi Qafqazda sülh istəmlər. Bir problem ondadır ki istər Hindistan olsun, istər Fransa olsun, öz hesablarını Azərbaycan üzərindən yuritmək istəyirlər. Fransa Türkiyə ilə olan münasibətlərini Qarabağda Azərbaycan üzərindən hesablaşmaq istəyir. Pakistan Hindistan daha doğrusu Pakistanla olan o gərgin münasibətləri Azərbaycan üzərindən Qarabağda hesablaşmaq çalışır. Amma bütün bunlar e, Azərbaycanə e, təziiq və belə də idə Azərbaycanı hər hansı bir təsir edə bilmək. O ki, qaldıx xocalı qətliamlarının səbəbkarları, Qarabağ separatçılarının liderləri, soyqırımının əsas memarları Robert Köçəryan, Serge Sarkisyan və Sehran Ohanyan onlar da məsuliyyətdən yayına bilməyəcəklər. Keçmişdiz cinayətlərinə görə cavab verəcəklər və o gün uzaqda deyil.